Ukrayna prezidenti Vladimir Zelenski Rusiyanın Ukrayna ilə sərhəddindən hərbi birləşmələrini geri çəkməsinə münasibət bildirib. Oxu 24 kommun xəbərinə görə Ukrayna prezidenti Twitter hesabında paylaşımında bildirib ki, sərhəddəki hərbi birləşmələrin azalması müvazinət olaraq gərginliyi azaldır. Ukrayna hər zaman ayıq sayılır, lakin eyni zamanda hərbi mövcudluğu azaldan və Donbasdakı vəziyyətin Eskalasiyası ilə bağlı atılan hər addımdan addım alqışlayır. Ukrayna sülh istəyir. Beynəlxalq tərəfdaşlara verdikləri dəstək üçün minnətdaram. Qeyd edək ki, bu gün Rusiyanın Müdafiə Naziri, Ordu Generalı Sergey Şoyqozenov Qərb hərbi dairələrinin yoxlama tədbirlərini bitirməsi barədə qərar qəbul edib. Rusiyalı Nazir hərbi dairələrin və hava desant qüvvələrinin komandanlarına Aprilin 23-dən etibarən qoşunların daimi dislokasiya yerinə qaytarılması əmrini verib.